olun. Çok teşekkür ederiz. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Teşekkürler. Var olasınız. Hoş geldiniz. Sefa getirdiniz. Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Həftənin birinci günü, iki gün, yox, bir gün, bazar günü görüşməmişik. Və mən rayona getmişdim. Nə gözəl, hansı rayon? Hə, 2-3 rayona getdim. Həmişə gəzməklə. Hə, çox təşəkkür edirəm, var olasınız. Və nə qədər burada olan məsələlərə insanların diqqətini gördüm. Hər birinizin adını bilirlər, hər birinizin taleyinə maraqlanırlar, onu da olsun Allah. Hətta tamaşaçıların belə adını bilir insanlar. Və bu çox gözəldir, bu çox gözəldir. Bu veriliş bir müddət bilirsiniz ki, ara verdi, bir neçə il yayınlanmadı. Mən həmişə deyirdim ki, iki sual həmişə məni narahat edirdi, çox mənə ünvanlayırdılar. Birinci, ikinci heç, ikinci həyata keçirib, niyə evlənmirsən söhbəti? O artıq onu keçib. Bir də ikinci sual həmişə mənə olurdu ki, bu evlilik verilişi yenidən nə zaman olacaq? İnanın mənə, mən həmişə bunu deyirdim, yadınıza gəlir verilişlərdə. Və indi şükürlər olsun ki, daha belə bir sual heç kim mənə ünvanlamır. İnsanlar çox sevdiyi verilişə baxırlar və çox da sevirlər. Xanımlar deyirlər ki, bütün işimizi axşamdan görürük ki, səhər biz oturacaq və verilişə baxacaq. Və ümumiyyətlə, bütün insanlar, bizə bax, müraciət edən insanların sosial tərkibinə biz nəzər salsaq, müəllimdir, ziyalıdır, ondan sonra sürücüdür. Ondan tibb işçisidir, ondan sonra, yəni bütün həyatın bütün sferalarında çalışan insanlar burada iştirak edir və öz həyatlarını qurmaq istəyirlər. Niyə görə televiziya vasitəsilə qurmaq istəyirlər? Çünki çətinlik çəkirlər, özləri tək neçə illərdir alınmırdı, alınmayan da alınmır. Ona görə çox xahiş edirəm, çox gözəl, yüksək səviyyədə, gözəl şəkildə biz bu işimizi davam etdirək ki, bəzi bədxalların ağzına söz düşməsin. Onlar otururlar, sosial şəbəkələrdə özlərinin qəhrəman obrazını yaratmaq istəyən insanlar, güyə ki, bu nəsə dedi, güyə ki, nəsə bir söz dedi ki, gündəmə gəlsin, onu izləyənlərin sayını artırsın. Olmuşuq biz bir ağac, bir bar verən ağac, alma ağacı və bunlar da bizdən istifadə edib, istəyirlər ki, nəsə eləsinlər. Təbii ki, alınmır, amma yenə də deyirəm, biz elə etməliyik ki, ictimaiyyət narazı qalmasın. İnsanlar, məsələn, veriliş bitəndən sonra deməsinlər ki, bu nə idi biz baxdıq? Şükürlər olsun ki, belə bir şeylər yoxdur və mən şəxsən buna yol verməyəcəyəm. Çalışacaq ki, belə hadisələr olmasın. İnşallah, inşallah. Buyur, Pərvanə xanım. Mən də hər kəs salamlayıram. Ekran qarşısında bizi izləyən dəyərli izləyicilərimiz həftənin ilk günüdür, birinci gündür. Xeyirli bir həftə arzulayıram sizə. İstədiyiniz kimi keçsin. Bugün ümid edirəm ki, hər kəsin əhvalı çox gözəldir. Və danışanlar olur təbii ki, yaxşı bir şey də, pis də. Amma əsas odur, insan ürəyi nə istəyir, onu eləsin. Evlənmək istəyirsiniz, ailə qurmaq istəyirsiniz. Heç kimdən, heç nədən çəkinməyin. Bu həyat sizin həyatınızdır. Şəxsən, mən özüm, öz qərarlarımı özümün ürəyinə görə verirəm. Buyurun, burada sizi gözləyirik. Gəlin, biz sizin yanınızdayıq. Xoş gəlin. Təşəkkürlər, var olasın. Xoş gəlin bizim dəyərli ekspertlər, gözəl həkimlərimiz. Xoş gəlin, səfa gətirmişsiniz. Dünən bir xəbər məni çox üzdü. Dilara xanım, gəlin zəhmət olmasa, Dilara xanım. Hə, doğrudan, gələn kimi. Dil kişi zəhərlənibdir. Göz dəydiyi, göz zəhərlənib. Deyirəm, sevincindən olub və bəlkə insan həyəcan keçirəndə. Mən başa düşəm, bilmirəm ki, nə məsələdir. Biz bir gün əslində üzük. Üzük. Aa, üzüyün, üzüyün abhavasıydı. Kişi dedi ki, biz ayır, biz müəllim, daha indi yaşımızın o yaşıdır ki, indi adam var istəyir, adam var istəmir. Adam var 70-80 də yaşı var, deyir, mən toy istəyirəm. İstəyirəm ki, mən nə bilim, məclis olsun. Adam var, deyir, istəmirəm. Mən də hörmətlə yanaşdım və bugün kişi yoxdur. Mikrofonla da. Karnisadadır. 6-cı gün aparırlar. Yazıq kişi. Gün 9-10-da. Nə oldu bu kişiyə birdən-birə? Bu qədər sağ, sağlam. Gözləydi bu kişiyə, nə oldu? Mədəsini operasiya eləyiblər, yazıq idi. Nəsə, yiyib, toxulub. Onda ya soyuq olub, ya nəsə yiyib, ona. Əmənin başı xəstəxanında qalır kişi. Yatır Karnisada. Siz getmişsiniz, hə? Yox, bir gün gecəm. Gedəcəksiniz ələ. Oğlu aparacaq, gələcək. Bizim də valla, bax ona. Valla, mən elə düşünürəm ki, bu üzüy məsələsidir nəsə. Yox. Üzüyün üstünə çox getməyə, yorulun birini ötəmə gətirsin, güya kalın. Kişiyə gözdəydi. Kişiyə gözdəyib.
düz ya, ya da sevincinden olub. Onu da təriflədik kişinin. Həqiqətən də əfəndi adamda, mən sizə deyim. Çox bəyəndik biz Nərman dayını. Demək, bu oldu üzücü xəbər. Sər-sər. Bu oldu üzücü xəbər. Allah ona can sağlığı versin, yazıqdır. Bilirsiniz, biz çox razı qaldıq onun. Ümumiyyətlə, danışığından, ondan sonra özündən, adamın evladları da zəng elədi, ürək dolusu dedilər ki, biz Dilarə xanımı ana kimi qəbul edirik. Hər şey yaxşıdır. Kişinin ev eşiyi də çox yaxşıdır. Hər şey yaxşıdır, amma dedi ki, mən üzüyü, sepiyi bir arada ala bilmərəm. Nəsə, mənim bu sözlər xoşuma gəlmədi. Evlənəcək insan hər bir şeyə hazır olmalıdır. Yəni, istər maddi cəhətdən, istər mənəvi cəhətdən mən belə düşünürəm. Amma yaşı da nəzərə alsaq, onlar olmaya da bilər. Şəxsən, mənim yaşımdakı bir xanım üçün təbii ki, onlar mütləqdir deməzdim, amma vacibdir deyim. İndi sən belə hesab edirsən ki, üzüyə görə gəlmir, kişidir, xəstəyəm. Axı, o xəstəxanada yerləşdirilir. Deyirəm, keçmiş olsun, ola bilər də, mən nə bilim. O qədər bizi Vüqarın hadisəsindən sonra mən özümə söz vermişəm ki, heç kimə inanmayacaq. Onda Dilarə xanım geçsin xəstəxanaya, bizimkilər də geçsinlər. Bir keçmiş olsun da bizimkilər. Sən nə lazımsa bizə deyərsən. Hansı xəstəxanada yatır kişi, bilmirsən? Bilmirəm, oğlu Verişdən sonra zəng edəcək mənə, haradadır, orada görüşüb gedəcək. Valla, mən ailə quracağım insan var, çox üzr istəyirəm. Bilsəm ki, o xəstədir, anında hər bir şey atıb gedərəm onun yanına ki, görəsən ona nə olub, sağlığı nə olub. Özdə, gəlsin, qadın gözləmə çağırırlar. Günəl 6-cı gün olub. Bilirəm, indi bu gün çağırıblar Dilarə xanım ki, gəl bir açıma verir. Getməyib, bir iki gündə xəstəxanaya getməyib bu xanım. Belə Çünki sonra pis başa düşərdilər. Deyərdilər ki, o düz eləyib. Xəstə yanına getmək, səhv anlaşılabilərsə, daxil eləyib. Deyirsə, düz eləyib. Əgər bir dəqiq üzr istəyirəm, əgər üzük gətmək fikri ilə artıq bu fikir reallaşıbsa, bir dəqiq üzr istəyirəm, hələ üzük gətirmək fikri var idi da, düzdür mü? Ondan öncə bu insan xəstəxanaya yerləşdirib. Pərvanə xanımın sözü düzdür. Həmən anda onun yanında olmalıdır. İndi mən sizə bir söz deyim. Bu qadın geçsəydi xəstəxanaya, bunu açıqlamamış. Məsələn, bu hər şey televiziyada baş verir, baxın. Onu görənlər başlayacaq, ağızı buna baxın. Hələ heç orta işləyib, gəlib yaxşıb kişilə xəstəxanaya. Artıq onları düşünməyədilər. Onların kimi deməyi önəmli deyil. Hələ bir əzlə uzağa gedib, orada onun şəkilini də çəkəcək ki, bax, kişi gəlib, hələ orta bir şey yoxdur, qadın gəlib kəstirib qapının ağzını, hələ bir TikTok-a da qoyacaqdilər sənə. Heç kimi hesab verməyə məcburiyyətində deyil. Aa, siz bilirsiniz nə zamanda gəlib düşmüşük, yaşayırıq. İnsanlar dəhşətdilər. O zaman Yətər deyərlər, o ürəyinin, qəlbinin təmizliyini əlindən almasın. Biz o boyda pandemiya dövrünü keçdik. Nə qədər həsrət qalmışdı hamı bir-birinə. Niyə biz hərdən bir-birimizə belə münasibət bəsləyirik? Mən bunu başa düşə bilmirəm. Bir çoxları bununla elə bil ki, zövq alır. Onların xislətidir bu. Həyata qara gözdən baxırlar. Hər kəs öz işləyəsindən baxırlar. Digərləri də ki, görürlər ki, məsələn, baxılır, Dilarə xanımı hamı tanıyır, ondan sonra da Belə hamının ictimaiyyəti tanıdığı adamdır, qısa bir müddətdə, hə, gəl bundan bir şeylər eləyə çəkək, baxış sahibimizi artıraq, pul qazanaq. Demək, nə var, nə var, bu 5 manat, 10 manat pul qazanacaq. Nə gözəl qız gəldi, kimdir bu qız? Aaa, Səadət xanım. Maşallah, maşallah. Bunun doğruna, bunun... Buna, sən buna. Belə nənəmiz doğum. Hə? Adam belə nənəsi olar. Belə nənəmiz doğumadır. Çox. Sən belə geçsə, səni qaçıracaqlar, bizdəki bir yabır olacaq. Ki, eksperti qaçıdılar belə, şimdi ekspertini. İlk olarda. Mikrofonlar üstündə. Ürəyindədik. Bir sevindik. Qaçılmağa hazır edirsiniz. Şurada bir problem. Ahmet Zarafatı. Bununla bu yayın deneymiş ki, canım mənim. Niyə də yox? Yox, qaçıma ehtiyac yoxdur. Elə gəlsinlər bura. Mən sizə demək istəyirəm ki, siz çox gözəl görünürsünüz. Təşəkkür edirəm. Çox dəyişimiz sizin həqiqətən də fantastik oldu. Çox təşəkkür edirəm. Tək olmağınız bu biraz narahat edici bir haldır. Mən belə başa düşürəm ki, gözəl... Bax, bu xanımı belə gəlmişdi bizim vermişimizə. Ay ama. Bəli, bu mənim. Bax, bu şəkildə gəlmişdi. Biz qarşımıza şərt qorduq. Dedik ki, bunu gözəl əməliyyat eləyəcək. Mədə işləmə Elşad Rizayev o əməliyyatı eləyəcək.
Ondan sonra o gözəlliyini qovuşacaq, ondan sonra da ərə verəcək xanımı. Bu da olmuşdu. Söhbət olmuşdu. Bəli, bəli. Ərə getmək üçün o yandan o hissəsini. Sən aktrisasan, sən gərək ilham alasan. Sən gərək sevgidən. Sevgi, bəli ki, o rolları, obrazları oynaya biləsən. Nə qədər bədbəxt qadını obrazı oynamaq olar, həyasız nəçər qadını obrazı oynamaq olar. Qaynana obrazı. Xoşbəxt bir qadın, məsələn. Rejissorlar söz verib də. Mikrofonla da. Varımdı, hə? Varımdı, varımdı. Rejissorlar söz verib. Yox, o rejissorun sözündən alınmaz. Səni təcili ərə vermək lazımdır. Çünki artıq sən ona hazırsan. Bax, bu bir dəfə. Rejissorlar söz verir, elgiz əməl eləyir. Sən mənim canım, əziyyət çəkmirəm. Yox, həyat başqadır, reallıq. Çox gözəli, Allah biz gözlərdən qorusun. Amin Allah. Təşəkkür edirəm sizin sayənizdə. Yenə də mən dəfələrlə demişəm, yenə də edirəm ayrı bir rəhbərliyinə, Elgizlə, İzlə komandasına sizlərə təşəkkür edirəm ki, bugün mənim bu görünüşümə sırf sizlər səbəb oldunuz və əlbəttə ki, Elşad Rızayev, doktor Elşad Rızayev. Elşad gələndə onu danışarıq inşallah. Hə. Amma mən arzu edirəm ki, sən belə gözlərinin gəlin stolunda da oturasan. Niyə də yox? Bir bəyi xoşbəxt eləyəsən. Mən bəyi xoşbəxt elədim, o bəy məni xoşbəxt eləyə biləcək mi? Əsas məsələ oldu. Əsas oldu. Günahdır. Günahdır. Vallahi günahdır. Çünki... Doktor. Gözəl, axıllı qadınlar məncə. Həyatın gözəlliyidir yəni. Onlar belə tək qalmamalıdırlar. Ay, sağ ol. Dedə bəy. Benjamin doktor. Səhv deyirəm, mikrofon cəmin olmasın. Buyurun. Həqiqətən də arıqlamaq insanı nə qədər dəyişirmiş. Çox, mən baxıram Elşad bəyin, mən İnstagramda şəkilləri görürəm. Bəzən göstərir əvvəl sonra. Elə bilirsən ki, biri-birinin uşağıdır, biri-birinin nəvəsidir. O dərəcədə həqiqət çox möcüzəvi əməliyyatlar eləyir. Ya, mən özüm hətta baxıram, keçmişlə indikini müqayisə eləyirəm. Deyirəm, yəni bu mən olmuşam, yəni mən bu bədəndə necə yaşamışam. Can, hə, düzdür. Çox böyük dəyişiklik var. Saadət, necə birisinin ailə qurmaq istərdin? Ümumiyyətlə, belə deyək də, mənim ailə qurmaq kimi bir fikrim ümumiyyətlə heç yoxdur, yəni açığını desəm, heç yoxdur. Çünki mənim başım evimdə oğlum, gəlinim, nəvəm, başım o qədər qarışıqdır ki, mən onları heç fikirləşmirəm. Madam ki, siz bunu, nə deyərlər, çox israr edirsiniz, onda deyək, qoy bizim üstümüzdən ki, evgizinsinə. Madam ki, çox israr edirsiniz. Amma siz sevgi bir xanımına bənziyirsiniz, sevən. Bu nəsə, bu gizlətmək olmaz ya belə bir, gözlərdən hər bir ifadə oxunur. Yox, təbii ki, hər bir insanın ürəyində o sevgi hissi var, o insan olmaz, sevgisiz insan olmaz, yəni mümkün deyil. Tək yaşayırsınız. Qarşı cinsə qarşı gedirdim. Tək yox, niyə, nəvəm? Yox, yox, onları qarışdırmayaq da. Yəni, tək yaşamıram, onu demək istəyirəm ki, tək deyiləm, ailəmlə yaşayıram. Nə bilim, aktyor həyat yoldaşı, yox, başqa sferədən olsun, məsələn, həkim həyat yoldaşın olsun, həkim. Başa düşə biləcəkmi həkim, yəni, aktrisanı? Sadəcə ağıllı qadındır. Həkimlər bu suala cavab verə bilər, başa düşə biləcəkmi? Yox, baxımından gələt düz gəlmələdir daha biraz. Murad, elçi düşünsən. Həkimliyin işi, elə incə sənət çəkim bir şey. Sənlik deyil. Artıq bax, elçi düşünmək istəyir. Sən də bir himə bətsən, hə? Bəs nə məsələ? Nə? Aktyoram deyir mənlə. Özüm üçün aktyoram, onu demək istəyir. Hər kəs özü üçün aktyoram deyir. Onda arxasında bu kimi aktyoram və mən elçi düşürəm deyir, elə çıxır da. Elgiz mənim zorun. Saadət xanım, mən başa düşə bilərəm. Elə demək istəyir. Buyurun, əlbəttə. Bürcünüz nəyi, Saadət xanım? Başda bürcün nə? Qız bürcü. Aha, başda. Bürcünüz qız bürcüdür. Carula məlum qızdır. Bürcü qızdır. Saadət xanımsız da adınız. Səadətə doğru gedirsiniz, düz ünvandasınız. Ona görə ki, mən də burada məsləhət verməyim vacibdir. Ona görə ki, çoxlik təcrübəm qız bürcünün hansı ünsürlə evlənməyinə rəvac verirəm və üç bürcdən biri sizi ünvanınıza təklif göndərsin. Özünüz kimi qız bürcü, buğa bürcü, bir də oğlaq. Başqa bürcə nə əziyyətə salmayın, nə özünüzü əziyyətə düşməyin. Ona görə əziyyət çəkirəm.
Ona göre de... Niye? Belki de kızlamaman koçum ya, alın mı? Alın mı? Alın mı? Eziyet çekilsin. Saadet Hanım, mesela asil üstünde de düzdür kadınlar soruşturdular. Birin ye beşin Allah yolu koy köncür halim var. Dünyaya gelmişsiniz. Ben 77 tevellüdüm. İlan da, kızıl ilansız. Siz sarmaşlısınızsa, saadete koşulduysa... Yani ilanlarda var da bu... Ya tuttuğunu bırakmır ha. Bəli. Yani quyruğunu tapdaladın, çönüb yoldu. Yox, o başqa məsələ yox. Sizə tutdu, çətin tuna kimi. Tutdu sənin əlindən xilas olmaq çətindir. Saadət xanım, qulaq asın. Vəfralıdır, vəfralıdır. Bir dənə öküz ili, ilan ili, horuz ilində olan insanlar sizə müraciət eləsin. Olsun sizin qulaq yoldaşınız. Heç deyirsiniz ki, Elgiz bəy də deyir ki, insan tək qalanda ömrü gödəlir, qısalır. İnsanın bir qulaq yoldaşı olmalıdır da. Hə, Saadət xanım. Bəli. Soruş da, mənim üçün mənə yatırsan. Cərula müəllim, elmişsin subaysız, mən soruşum da ikisi bilir. Pərvanə soruşur ki, özü... Pərvanə xanım keçən verilişdə də mənə xətrimə dəydi, deyir ki... Pərvanə yazı kimi xətrimə dəydi, bəndi bəndi. Ona görə ki, deyir ki, bürc nə rol oynayır ki? Qız bürcüsən. Yox, inam söhbəti var, mən şəxsən inanmıram. Mən dolça bürcü, bürcdə yazılıb ki, qız bürcüləri dolça bürcünə heç uyğunlaşmırlar. Mən dolça bürcü, Elgir, bir çox dostlarım. Evliyə aiddir. Yox, başqa şeydir. Evliyə aiddir. Elgiz bəy, o qədər həlim adamdır ki. Vayevi yıxıldı. Elgiz bəy, hava ünsülüdür, həlim adamdır, mülayim adamdır. Çox. Elgir dolça bürcünə mən ayrı qura bilmərəm. Siz evlənsəz, ərarmaz kimi. Valla, mən evlənəcəm, siz də baxacaqsınız. Zərman müəllim dedi ki, mən xərçəng bürcünənəm, yoldaşım da uxatan. Mümkün deyil ki, deyil sizin evliliyiniz olsun. Siz əvvəl-axır boşanmalısınız. Yox, elə demədim. Dedim indi, siz xərçəngsiz, o uxatandır da. O sizi yola verir indiyə kimi. Ancaq siz deyiniz ki, o sizi yola verir. Deməli, biz deyiniz uyğun deyil. Yox, xəbərləri yola verib sizin bürcünlə. Bir faiz də deyil, mümkün deyil. Arzun vəziyyət çətindir, deyil. Ulduzlara hörmətim var, prosto biz Azərbaycanlıq, biz Qafqaz qanunu ilə yaşarıq, ulduz qanunu ilə yox. Mən yəni, xanım necə evlənsin, evləndirib üsul. Yox, evlənmək, o evlənib artıq. İndən sonraki cavanlarımıza tövsiyə edirik ki, Elgiz bəy dedi ki, zamanı çox tərsləşib, bir dəqiqə heç bir qız gəlinliyi etmək istəmir. Heç olmaya, bunların ayları düz gəlsin. Elə deməyim də, elə deməyim. Elə ailə başçısı olmaq məsuliyyətini daşımırlar, evliliyə belə dırnaq ararak. Siz mənim oxşarımsınız, ikini qoç bürcündə. Qız bürcündə... Siz nə bürcünüzdür? Qoç. Yola verin, geçsin deyəndə, valla Arzu bəyin elə gözəl bir xanımı var ki, o bunu yola versin. Bu onu niyə yola verir ki? Bu onu yola verir. Həşə, zarafa deyirəm. Bu yola verir mənim. Məndən qalıb ancaq zarafat. Əlbəttə, yaşaq. Allah xoş məndən qalıb ancaq. Səfiyyə xanım, axır ki, biz deyəm... Saadət, sənə artıq elçilər var. Bürc uyğunluğu vacib. Sən deyəsən, bu verilik subaylığın sonuncu günüdür bu gün. Nəsə, belə görsən. Verilik sonlarında verəcəksən, gedəcəksən. İnşallah digər yeni evliliklər, təkliflər qısa aradan sonra qaldığımız yerdə davam edəcək. Çox sağ olun. Elşən bəy, gəlin zəhmət olmasa. Elşən demək bizim verilişdə ən evliyə tam hazır olan iştirakçılardan biridir. Sənəti var, evi var, özünə görə hər şey var, kiçik biznesi var. Sadəcə bir gözəl bir xanıma ehtiyac duyur. Və bir sual vermək istəyirəm Elşən bəyə. Ailə sizin üçün nədir? Çox belə şablon sualdır, amma mənası mənə üçün çox vacibdir. Əvvəla bütün ekspertlərimizi, dəyərli həkimlərimizi və dəyərli aparacılarımızı sağlayıram və bizi televizor qarşısında izləyən bütün izləyicilərimizi. Ailə mənim üçün, belə deyim də sizə, qısa və öz səmimiyyətdir, mehribancılıqdır. Bir də arada yalan olmamağıdır. Məsuliyyətdir. Ailə çox şeydir. Birdən çox məna verir. Bunlardan elə birin özü də sədaqətlilikdir. Bir insan qarşındakına sədaqət olsa, mənə elə gəlir ki, o ailə həqiqətən xoşbəxt ola bilər. Sədaqət olsa. Mehribancılıq olmalıdır aramızda. Hörmət. Hörmət, bəli, əlbəttə ki. Bir də mən bu günlərim, belə bir söz deyim sizə. Açıqlamalarım olacaq. Bu açıqlamalara görə bizim böyük ehtimal həkimlərimiz, ekspertlərimiz, hətta olsun aparıcılarımız məni bu günlərim danlayacaq. Bilirəm böyük ehtimal. Amma
üstümdəki belə deyim, ağır yükdən canımı qurtarmaq üçün bu açıqlamanı verməyə məcburam. Buyurun. Bu verilişə gəlməmişdən qabaq mənim öz şəxsi TikTok hesabımda zaten 35 min izləyicim var idi. Dünənki talibdən sonra 41 yaşındakı xanım talib çıxandan sonra mənim takipçilərim günü gündən düşdü. 25 min oldu. Bəli, əksinə oldu. Bəli. Buna mən sevinirəm. Belə bir söz deyim. Düzdür, gedənlər onsuz da çoxdan getmişdi. Qalanlar canciyərimdir, o başqa. Mən işdən gələndən sonra canlı yayımı açıb müəyyən qədər məbləğdə qazanc əldə edirdim. Onunla kommunallarımı, belə deyim sizə, əlavə xərclərimi ödəyirdim. Şükür olsun. Amma insanları itirməyimdə səbəbim mənim yanlış qərar verməyim oldu. Onda siz TikTok-a görə bura çıxmısınız? Özümü izah eləməyə dedim, axı bir gün məni danlayacaqsınız. Yox, danlamıram. Mən kimə fikirsə danlayayım, mən özümü danlayanlar. Yox, zaten belə bir söz deyim sizə. Mən 41 yaşındakı xanımı qəbul etməkdə məqsədim... O sənin öz seçimindir, heç kimə hesab vermə, mən sənə xarj edirəm. Belə bir söz deyim də. Xanımlar imiş o səhifəsində, qıskanıblar səni. Xeyr, mən o xanımı qəbul etməkdən məqsədim, burada Bayram bəy üçün idi. Zaten o xanım gəlib burada otursaydı, mən burada deyildi, yəni orada oturacaqdım. Sən qəbul edib, mən evliliyə qərar vermişdin. Xeyr, yəni belə bir söz deyim. Xanım elə indi gəlib. Bəlkə xanım 41 yaşındadır, nə bilim 23 yaşında görsənir. Yox, mən bir şey başa düşmədim. Sən də anlamayacaq, sən izləyicilərini də anlamaq. Biz ümumiyyətlə, heç də anlamırıq bunu. Yox, izləyicilərini də anlamırıq. İzləyicilər bundan qırılıblar ki, bu niyə evlənir? Yəni, böyük əksəriyyət xanım işləşər. Bəli, böyük əksəriyyət xanım da prosto ki, qırmayanlar da olub. Münasibətlərinizdən danışmışsınız, nişan aparmışsan. Mənim həyatımda ən böyük səhvlərdən biri də bu xanımı çağırmaq oldu. Sən xanıma din gəlin. Amma sən burada təklif eləyərdin, o qədər subay bəylər var. Yox, yox, o qadına qarşı hörmətdir əslində. Qadın gəlsin onda. Qadın zəng gəlibsə, o ürəyinə qalmaq olmaz. Zəhmət ol, biz görməmişik, xanım gəlsin. Nailə adadır. Oğlan neçə yaşı var? Bir həkimimiz Nailə, bir də iştirakçımız Nailə. 27 bəyəfəndindir, qadının 41 yaşı var. Necəsiz? Var olasız. Əyləşin zəhmət olmasa. Orada niyə əyləşdiniz? Normal əyləşdiniz. Yox, yox, yox. Bu, belə, yox, yox. Normal əyləşdiniz. Xoş gəlmişsiniz, Nailə xanım. Mən çox artıq dərəcə xahiş edirəm. İnsanlar bizim verilişimizə iştirak edirlər. Biz onları hörmətlə qəbul etməliyik. Onların fikirlərinə hörmətlə yanaşmalıyıq. Mən belə başa düşürəm. Mikrofon verin zəhmət olmasa. Var. Mikrofon gətir, bir dəqiqə. Mən Elşən xaş edirəm, orada əyləşəcəm. Əyləş, Elşən, əyləş. Siz demək zəng elədiniz, Elşən sən müdafiə elədiniz keçən dəfə. Dediniz ki, mən ona talib düşmək istəyirəm. Biz telefonda tanış olduq sizlə. Niyə görə Elşənlə ailə qurmaq istəyirsiniz? Yaxın tutun mikrofonu. Xoşuma gəldi ona görə. Nə xoşunuza gəlir, xarakterin? Yox, boyun buxu yaxşıdır, onunla gəlir. Xarici görmüşsün. Gördüm ki, belə yaxşı adamdır. Hə? Yaxşı adamdır. Baxan kimi bildiniz ki, yaxşı adamdır. Hansı müğənniyə oxşatmısan onu? Meyxalıcı o yoxdur. Mürsəl. Bəli, bəli. Sən demək Mürsəlin fanatısan. Bəli, bəli. Mürsəlin fanatı olduğuna görə, sən bizim Elşəni Mürsələ oxşarlığına görə istəmirsən ki, onunla ailə qurasan. Mən deyəndə ki, bu fanat ordusu olur ha. Bunların çoxusu o fanatlıq edir. Bir dəfə bu məsələ oldu verilişdə, mənim sözümü qərifçiyə saldılar. Mən dedim ki, bu müğənniyə ki, fanatlıq edirlər bu adamlar. Bunların 99%-ı ona aşiqdirlər. Təbii ki. Onu sevirlər. İstər aktor olsun, istər müğənni olsun. İstər aparıcı olsun. Sizin deyək ki, mələ aparıcı. Yox. Nəcə? Belə eləyini qaldım.
Gülfiye xanıma da İlqar bəyə fanatlıq eləyib aşiq olub. Demək ki, bunlar 90... Yox, mən İlqara fanatlıq eləyib. Yox, İlqar bəy, siz mənim sözümünüz. Yox, heç birimiz bir-birimizə fanatlıq eləyib. Amma İlqarın o qədər fanatları olub ki, hətta məni topa tutublar. İndiyin özündə də sən ona yaraşmırsan, ya bilim, baxıram, görürəm ki, birazdan sonra keçirlər İlqarın səhifəsində. İlqara deyirlər, siz gözəl oğlansınız, siz nə bilim, nə İlqar da söhbələşir, blok atır. Dəqiq blok atır. Hə, dəqiq. Yox, yox, İlqarın sevgisinə şübhəm yoxdur. Aramızı bura bir məsələ Elgiz. Ay, mən nəsə dedim, ay, sizə də kuzu kəsim. Dedim, yəni, dəqiq blok... Dedin də, necə dinlə? Dedim, dəqiq blok atır mı? Onu sağ verdim də, yəni, ki, gərginlik ki olur. Elgiz bəy, mən elə gəldim. Hələdir, İlqar... Hələ heç vaxtı sizi başqasından heç vaxt dəyişməz. Hay can, can, buyurun. Canız bir bəra, mən elə gəlir ki, yəni birinci yaş fərqini... Yaşın nə fərqi var ki, Elgiz bəy xanım? Sevmi yox deyib burada. Burada fanatlıq var, Elgiz bəy düzdür. 27 yaş, 41 yaş. Nailə xanım, zəhmət olmasa siz bizə məlumat verin. Bizim verilişimizin həkimi, dəyərli doktorumuz, bizim çox başarılı türklərin sözü olmasın, doktor, uzman, nevroloq, Türkiyə Universitetində nevrologiya üzrə uzmanlıq təhsil almış, Minnesota Universitetində nevrologiya üzrə uzmanlıq üst təhsil almış, hazırda Can Klinikasının baş həkimi, Bakı Nevrologiya Mərkəzinin rəhbəri, Amerika Nevrologiya Təşkilatının üzvü. Bu yaşın nə fərqi var biz deyirik. Ümumiyyətlə, burada anormallıq nəsə görürsünüz siz. Məsələn, xanım 15, neçə yaş böyük olur sizdən? 17 yaş. Özündə kiçik bir bəylə ailə qurmaq istəyir. Burada anormallıq nəsə var, yoxsa bu normal bir şeydir? Sən mütləq bir müzik. Burada anormallıq ondan ibarətdir ki, istər kişi olsun, istər qadın olsun, yəni böyük kiçikliyini nəzərdə tuturam. Yaş fərqinin çox olması, yəni 4-5-dən çox olmasının tərəfində deyilik. Nəyə görə? Mən hal-hazırda hər ikisinin təhsil statusu haqqında məlumatım yoxdur. Dünya görüşləri, yetişdikləri, ailələr, ümumiyyətlə, ortaq maraqları barədə. Və bu yaş fərqinin çox olduğunu düşünürəm. Mənim fikrimcə uyğun deyirlər. Uyğun deyirlər. Mən başqa bir tərəfdən yanaşmaq istəyirəm. Xanım kiminsə fanatıdır və onun bənzərini axtarmaq bu tamam bambaşqa şeydir. Yəni, bu yaşda xanım üçün ümumiyyətlə bir az mən heç yaraşdırmıram. Çünki bir insanın fanatı olmaq, bəli, hər birimizin fanatı ola bilərlər, bizi sevə bilər. Amma bu, ailə olmaq demək deyildir. Bu, tamam başqa bir sevgidir, başqa bir fanat. Yoxsa mən Mürsəl fanatıyam, Mürsələ bənzədiyinə görə oğlana talib çıxmışam. Bu, valla xanım, yəni nə yaşınıza, nə statusunuza uyğun görə bilmədim. Üzr istəyirəm, bəlkə də mən sizi ittiham etməyə haqqım yoxdur. Amma bir... Nə bilim, qadınsız. Mən qadınların həmişə tərəfindəyəm. İstəmərəm qadın özünü hansısa bir kişiyə fanat olsun və onun qabağında sındırsın. Niyə ki? Qoy, o sənin fanatın olsun. Siz öz yaşınızda uyğun, yaxud sizdən böyük olan insanlarla ailə qurmaq belə olmur, fikriniz olmur? Olar, olar, olar. Olar? Bəli, bəli. Başqa məsələ, bilirsiniz ki? Gəlin, bunu milli meyət ailəmizə qəbul eləyək, buna uyğun bir dənəsini tapaq. Əlbəttə, uyğun, yaşlı. Yaş məsələsi insanın şəxsi istəyidir. O, fanatlıq məsələsidir. Əsas problem oradadır ki, yəni fanat ki... Bəlkə Mürsəlin fanatıdır, bəlkə toxudacaq. Yox, niyə ki, mən heç kimin fanatı deyiləm və hətta Mürsəl mənim fanatım olsun. Normalda mən fanat başqa şeydir, ailə başqa şeydir. Dedimizə uyğun olaraq, bu xanımdan mənim burada yanbayan oturmağım həqiqətən düzgün deyil. Mən düzdür, bir uşaqla elədim, bir səhv elədim, o xanımı çağırdım. Əslində, mənim onu çağırmaqda məqsədim. Burada bayramın... Yox, bir dəqiqə, sən böyük səhv edirsən. Yox, onun əvəzindən sən qərar verə bilməzsən. Oturub düşünmürsən, amma doğru düşünməmsən. Doğru düşünməmsən. Leysan bəyəsiz, niyə maraqlı? Mən sənin yerinə olsaydım, mən deyərdim ki, xanım, mən sizə təşəkkürümü bildirəm. Çox sağ olun, mənə zəng etdiniz, dəyər verdiniz, qiymət verdiniz. Alına alınmayacaq, bu başqa məsələ. Amma xarş edirəm ki, obotluq eləməyə də. Dostlar, demək, inşallah ayın 17-sində Flame Tower-da, demək, filmin qalası keçiriləcək. Dəvətlilər də var, amma orada iştirak etmək istəyən insanlar bilet də ala bilərsiniz, iştirak edə bilərsiniz qala gecəsində. Film nümayişi olunacaq ilk dəfə, ayın 17-si. Hər kəsi orada gözləyirik, bizi sevənlər, gülmək istəyənlər, güləkdən. Hamımız orada olacaq. Və birlikdə filmi seyr eləyəcək ayın 17-si Flame Tower-da, demək, qala gecəsi olacaq. Biletlər satılır, əldə eləyə bilərsiniz. Bilet alanlar mənə yazsın, İnstagram səhvini yazsın, biz də gələcək, biz də gələcək. Baxacam, hamısını oxuyacaq, görüm kim gələcək. TikTok-da da yaza bilərsiniz mənə. İnşallah, belə hesab edirəm ki, möhtəşəm görüşmək olacaq. Ümumiyyət, görüşmək istəyən bizlə,
həm kiloya baxarıq, həm görüşərik, həm söhbət edərik. Yox, inşallah, inşallah. İnşallah. Filmin özündən mən çox iştirak eləmişəm. Çox gözəl. Qala gecələri daha möhtəşəm olur. Bəli. Siz zəhmət olmasa, Elşən, əyləşin. İstəyirəm, Elgiz bəy. İcazə verirsəniz əgər. Verirsiniz. Bəs dedin, sabah çıxış eləyəcəm. Yox, xanımla qədər. Yox, xanımla qədər şeydir. Yox, pis deyil, yaxşı bir şeydir. Belə bir söz deyim, mən reklam arası sizin səmimiyyətiniz xanımla oldu, danışdınız və çox səmimi və çox mehriban bir insan gəldi. Çox, çox, bəli. Çox. Bəli, buna istinadən demək... Ürəyi çox təmiz, hər şey düzgün nə var həyatını danışdı bizə. Ən əsas düzgün bir xanımdır. Buna istinadən demək istəyirəm ki, həqiqətən yəni, özünüzə bir yara axtarmaq istəyirsinizsə, sizi yarı yolda qoymayan, yəni xanıma talib çıxa bilərsiniz. Çox mehriban bir insandır. Eşən, maşallah, sən gəh Leysan bəyə görə, gəh gələn xanıma görə, özünə görə çalış, qardaş. Hə, belə bir söz deyim, mən də haqqımda sabahların verilişdə daha ətraflı deyəcəm sizə hər bir şeyi. Hər şeyi danışırsan. Bəli, bəli. Yaxşı. Bir də bir şey soruşmaq istəyirəm. Buyur. Bizim dəyərli ekspertimiz bu. Şir bülcü ilə əlaqədar sizcə hansı bülç mənə uyğun ola bilər? Tamam bəy, səhvə yanlışlığa yol verməyin. Şirin dostu şir olar. Şir, qoç, o xatanla nigaha girin. 4-8 yaş fərqi, hətta 8-12 yaş səndən böyüyü də olsa bunu qəbul edir, bu normaldır. Yəni, bu günlərim düz ünvandasınız. Mən sevindim ki, siz məndən soruşdunuz. Aydın, Uduz təşəkkürlər, meyəcəz. Var olasın. Əyləşin. Şir evdə boğuşmazdı. Sizə talib gəlir. Nailə xanım, sizə talib gəlir. Əksən, bir belə qoyun. Zəhmət olmasa talib gəlsin. Gəlin. Gördünüz? Yağışdan çıxdır yağmura düşdü. Gəlin. Salam, xoş gəldiniz. Salam. Necəsiniz? Salam, xoş gəldiniz. Koroğlu bəy. Koroğlu bəy, xoş gəldiniz. Bəli. Bu Koroğlu bəy illər öncə demə bizim verilişdə iştirak eləmişdi. Siz hələ evlənməmisiniz? 22 ildir bu adam. Vay, vay, vay. Allah, mikrofonu götürün, yanınızdadır. Bir dəqiq Koroğlu bəy, indi danışın. Əyləşin, əyləşin, danışacaq. Bu ara çox xahiş edirəm. Demək, bu həyat yoldaşı, türk oğlanı sevirdi. Sonra bunların arasında nələrsə yaşandı. Köklük baxımından təhsil almağa getmişdi, bir oğlanı sevdi. O iştirakçılardır, onlardırlar. Gəlsinlər görək. Gətir də. Aydan və həyat yoldaşı. Ay, sağ ol. Qız neçə arıq. Salam, hər vaxtınız xeyir. Xoş gəlmişsiniz. Mərhabalar. Xoş gəldiniz. Aydan xanım, mərhaba. Salam, xoş gəldiniz. Buyurun. Aa, siz əvvəlki sizin belə idiniz siz. 25 yaşındayım. Uşaqlıqdan, köklükdən əziyyət çəkirdim. Bu mənim sosial həyatımı etkiləmişdi. Hər kəsin yanında utanırdım, çəkinirdim köklükdən. Giydiyim şeylər, paltarlar, qiyafətlər üstümə olmurdu, oturmurdu. Narahat hiss eləyirdim özümü. Aydan xanım, inanmaq olmur ki, bu sizsiniz. Demək, bu türk vətəndaşını mikrofon verin. Siz belə kök olanda tanış oldunuz. Evet, belə kökən. Belə kök olanda tanış oldunuz. Və sonra nə oldu? Siz onu belə kök halında sevdiniz. Evet, o şəkildə sevmişdim. Hə, bəs onda nə vacib idi ki, gedib qızı əməliyyat elətdirirdin? Belə sevmişdin, sevmişdin də. Kəndi istədi. Hə? O şəkildə zayıf olmayı. Zəyif olmaq öz istədi. Kəndi istədi. Dedi ki, mən zəyif olmaq istəyirəm. Evet. Sən o qərarı işlədə sevindin, öz aramızı sevindənsən. Evet, evet. Sevindin ki, belə yani. Sonra getdiniz, demək, Elşad doktor sizi Türkiyədə əməliyyat elədi, yoxsa Bakıda? Bakıda. Bakıda gəldiniz, Elşad bəyə əməliyyat elətdirdiniz. Hə? Yox, əməliyyatdan sonra toyumuz da. Əməliyyatdan sonra oldu toyumuz. Bəli, bəli. Əvvəla hər kəsi salamlayıram. Maşallah. Təşəkkür edirəm dəvət etdiyiniz üçün. Dəyərli yoldaşınızın yanında. Çox təşəkkür edirəm dəvət etdiyiniz üçün. Qarşıdan gələn bayramınızı təbrik eləyirəm. Çox sağ olun, çox neçə belə gözəl bayramlara. Elşad doktoru artıq bütün dünya tanıyır demək olar ki, öz işində nə qədər peşəkar, ondan sonra məsuliyyətli olduğunu hər kəs bilir.
Mən 2 ildir, 2 aydır ki tam əməliyyat olmuşam. Heç bir narahatçılığım yoxdur. Həyatımda verdiyim ən düzgün qərardır. Çox xoşbəxtəm. Yaxşı ki, əməliyyat eləmişsən. Əlbəttə ki. İndi bir-birinizə çox yaşayın. Əlbəttə. Teşekkür ederim. O kök getseydin oğlan, oğlan düzdü, sən sevmişdi. Oğlanın qohu məqrəbəsi çevrəsi deyəcəkdi ki, vay vay, getdim şişko birisini aldı, gətirdi, belə deyəcəkdilər sənə. Həm gözəllik üçün, həm də insanın sağlamlığı üçün çox önəmlidir. Əlbəttə. Yəni, hər kəsə məsləhət görərdim, nə qədər gec deyil, getsinlər, arıqlasınlar sağlamlıqları üçün. Toyunuz Türkiyədə oldu, yoxsa Bakıda? İkisində də, həm Türkiyədə, həm Bakıda. Maşallah, yaxşı pul yığmışsın. Çox görünüşünlər. Əlbəttə ki, əlbəttə. Özgüvənim var idi. Özgüvənim var, keçim sənə. Ağır idi, ağır idi. Şıqa deməyəcək. Yox, burada Türkiyədəki toyumda biraz daha tapmışdım. Əkizlər. Sizin? Balıq. Balıq, əkizlər. Çox gözəl. İdeal, ideal. Gözləriniz daha uyğun gəlir. Özünüz də çox uyğun gəlirsiniz bir-birinizə. Allah sizə xoşbəxt olsun. Həmişə mehriban olasın. Çox təşəkkür. Və Elşad doktora bir alqışlar gəlsin. Çox sağ olun. Biz Aydan xanımı təxminən 120 kilo civarında almışdıq əməliyyata. Əməliyyatdan sonra tam 55 kilo arıqladı, indi 65 kilodur. Maşallah. Və mən üzümü tuturam Aydanın vəziyyətində olan xanımlar. Yəni bir çox xanımlar var, çox gəncdə evlənməyiblər, şişmanlıq problemləri var. Və analar daha çox qayğı güdürlər ki, bəs evlənər bunun hamiləliyi var və s. Tam tərsi, o çəkidə evlənib hamilə qalmaq özü çox böyük riskdir. Amma arıqlayıb evlənmək həm sağlam şəkildə addım atmaqda, həm də hamilik proseslərində heç bir problem yaşamırlar o xanımlar. Bir də ki, mən bir çox önəmli bir yeni bir məlumatı da vermək istəyirəm. Deməli, bizə Rusiyadan çoxlu pasiyentlər gəlirdi və onlar təklif edirlər ki, doktor və tələb edirdilər ki, Rusiya gəlsəniz, orada daha rahat olar bizim üçün və s. Biz Moskvada bir klinika ilə anlaşdıq. Bundan sonra hər ay, bəli, artıq Moskvada da əməliyyatlarımızı eləyəcək. İnşallah. Çox gözəl. Çox gözəl. Buyurun, yola sağlıq. Allah xoşbəxt eləsin. Çox sevindik. Çox sağ olun. Gəlin siz. Çox sağ olun. Var olasınız. Xəyalə xanım. Neçə kim olsan xəyalə? 120. 120 olmazsan, çox olarsan. Yox, ailəlisən? Bəli, ailəliyəm, üzr istəyirəm, üç evladım var. Səhhətimlə bağlı, yəni ayaqlarımda çox narahatlığım var, çəkim. Yaş nə kədir? 31. Yoldaşın harada işləyir? Sürücüdür yoldaşım, taksi var ki, mən işləmirəm, evdar xanımı. Atası, anası var oğlanın? Yox, bir anasıdır, o da evdar, yəni yaşlı qadındır. Neçə idi bu köklüydən əziyyət çəkilmiş? Mən çox uşu... Ailə quranda köklüydü yəni. Bu qədər, bu dərəcədə deyildim, amma... Hamiləlikdən sonra doğuşdan. Yox, əslində qalsa dolu, yəni köküdüm, bu dərəcədə deyil idim. Və niyə kök aldınız ki, birdən-birə? Çox dietalar elədim, çox cəhdlər elədim. 5 kilo arıqlayırdım, 10 kilo kök əlirdim. Sonra üz istəyirəm, uşaqlarla əlaqədər ona görə də özümü artıq kompleks keçirdirəm. Yəni, elə bil həyata küsmüş bir insanam. Maddi vəziyyətin necədir? Maddi vəziyyətim, yəni imkan olmadığı üçün sizdən kömək istəyirəm ki, sizin sayənizdə bəlkə əməliyyat, həkim bən əməliyyatı götürər. Hə, pul da yoxdur demək ki, bəli, imkan daxilində. Neçə uşağınız var? Üç. Ooo, üç uşağın alası, hə. Neyini et, doktor, qəbul eləyək? Bəli, xanımı, adınız necə idi? Xəyalə. Xəyalə xanım. Qəbul eləyək, Xəyalə xanım. Həm övlad sahibidir. Sağ olun, təşəkkür edirəm. Sizlərə də baxdırıq. Üç övlada baxır. Burada ən böyük problem onların sosial problemidir. Əlbəttə. Ən çox da belə vəziyyətdə işə götürmürlər. Bəli. Ən böyük problem də odur. Ümumiyyətlə, heç bir yerə çıxmaq istəmirəm. Uşaqlarımı heç məktəbə də aparmıram son vaxtlar. Kompleks yaşayırsınız. Bəli. İstədiyim qiyimləri qiyinə bilmirəm. Heç evdəki olanları da əynimə artıq olmur. O dərəcədə olmuşam. Buyurun, qəbul edək sizi. İnşallah əməliyyət eləyərik. Çox sağ olun. Nailə xanım, doktorun nömrəsi gətirilsin Elşad Rizayev. Moskvaya da gedirik, bilirsiniz. Bizim dəyərli doktorun nömrəsi. Arıqlamaq istəyən, xəstələrdən canını qutarmaq istəyənlər 055-506-30-30. 055-506-30-30 nömrəsi əlaqə saxlaya bilərlər. Zəng eləyin indi. Nailə xanım, bu pandemiyadan sonra insanlar yaddaş pozunluğu ilə qarşılaşırlar. Söz, heç də yadlarında qalmır. Çox xarş edirəm, bizə məlumat verin. Bu yaddaşımızı necə qaytaraq biz? Və neynəmək lazımdır bunun üçün? Pandemiyadan sonra ümumiyyətcə
yaddaş azalması ilə bağlı müraciətlərin sayı artdı. Xüsusilə bizim narahat olduğumuz və hər kəsin narahat olduğu xəstəlik nədir? Alzheimer xəstəliyi. Mən Alzheimer xəstəliyi olacağımı? Hansı ki insanın keçmişdə deyirlər filan kəs ağlını itirdi, dəli oldu kimi. Amma bunun tibbi adı Alzheimer xəstəliyidir. Bəli, pandemiya vaxtı bu COVID-19 virusu əslində dünyada bütün alimlerin tibbiyle məşğul olanların narahatlığının səbəbi də buydu. Ciddi bir infeksiyaydı. Və bədəndə yaygın iltihab nəticəsində sitokin dediyimiz maddə, xüsusilə beyində ən çox həssas bölgə bizim yaddaşla əlaqədar bölgələrdə həmin hissələrdə toplanmağa başlamışlar. Və bu da yaddaşla əlaqədar bölgələrin daha çox zədələndiyini göstərir. Ona görə də pandemiyadan sonra insanların daha çox yaddaş azalması şikayətini biz gördük. Mən insultları hələ qeyd etmək istəmirəm. Yaddaş azalması ilə bağlı xüsusilə aylar sonrasında ortaya çıxan beyin dumanı dediyimiz bir vəziyyət ortaya çıxır. Amma bu aylar sonra bərpa olunur. Yəni nə baş verir? COVID-19 infeksiyasından sonra MERS-də və SARS-da da olduğu kimi insanlar bir neçə ay ifadə edirlər ki, sanki diqqətimi toplaya bilmirəm, başım dumanlıdır, doğru qərar verə bilmirəm, analiz edə bilmirəm, yaddaşım azalıb, söz demək istəyirəm, unuduram nə demək istədiyimi, fikrimi tam sanki həmin anda unuduram, tam ifadə edə bilmirəm, sonradan müəyyən, bəli, adlar unuduram, bu kimi özlərini ifadə edirlər. Bu beyin dumanı dediyimiz bir durumdur. Bunun da müalicəsi var, amma bu aylar davam edir. Amma təəssüf ki, COVID-19 infeksiyası ağır və orta keçirən insanlarda da sonradan demans dediyimiz ümumi, yəni yaddaş azalmasının tibbi adıdır demans, bu duruma tutulma halı baş verir qeyd etdiyim səbəbdən. Ona görə də yaddaş azalması şikayəti varsa, xüsusilə ailəsində Alzheimer xəstəliyi keçirmiş olanlar varsa, ki hansı ki bu genetik səbəbdən ola bilir, bir də çevrəsəl faktorlardan. Nədir bu çevrəsəl faktorlar? Bir ətraf mühit faktorları, insanın özünün şəkər xəstəliyinin olması, təzyiq xəstəliyinin olması, xolesterin səviyyəsinin yuxarı olması. Bu kimi səbəb olan insanların da daha yüksəkdə Alzheimer xəstəliyinə tutulması. Bax, bunlardan bir də ən önəmli səbəb deyəcəksiniz ki, bəs biz nə edək? Pandemiya dövründə nə etdilər? İnsanlar izolyasiya olundu, bir-birinlə görüşmədi. Xüsusilə yaşlı olan insanları hər kəs qorumaq məqsədindən anasını, atasını, baba nənəsini ayırıb tək saxlamağa başladıq. Və bu da onların sosiallaşmağının qarşısını aldı. Sosiallaşmaq beyin üçün ən faydalı bir şeydir. Baxın, siz burada insanları evləndirirsiniz. Birinci növbədə beyin üçün faydalı bir iş görürsünüz. İnsanların tək qalmasının qarşısını alırsınız. Çünki beyin heç də təkliyi sevmir. Beyin hüceyrələri bir-biri ilə arasında elektrik siqnalları vasitəsilə əlaqə saxlayırlar. Və onları daim aktiv tutmaq lazımdır. Daim yeni bir məlumat eşitməlidir. Daim düşünməlidir. Aktiv qalmalıdır, canlı qalmalıdır, inkişafda olmalıdır. Və bu da təhlik zamanı bu pozulur. Ona görə sosiallaşma azaldı deyə xüsusilə pandemiyadan sonra və qeyd etdiyim o iltihablanmanın artması səbəbindən yaddaş doktor, azalması artdı. Doktor, demək yaddaşı artdı. Bərpa eləmək olur, müraciət eləsinlər sizə insanlar. Olur yoxsa yox? Ya, qeyd etdiyim kimi, yəni bu yaddaş azalma şikayəti varsa nevroloji müayinə olunmalıdır. Mütləq. Çünki diaqnoz yalnız nevroloji müayinədən sonra qonulur. Öz başına xüsusi dərmanlar istifadə etməyi heç məsləhət görmürəm. Ümumiyyətlə bizim doktorumuz panik atak, ondan sonra depresiya, ondan sonra yaddaş insult, beyin qan dövranı insult pozulmaları, epilepsiya xəstəliyi, Parkinson xəstəliyi, yuxunun pozulması, yuxuda diş qıcırdatma, yuxusuzluq, çox yatma, yuxuda durub gəzmə, davranış pozuntuları kimi, sinir əzələ xəstəlikləri, əzələ xəstəlikləri, uşaqlarda diqqət əksikliyi, hiperaktivitə pozuntuları, autizm spektr pozuntusu altında olan xəstəliklər, nitq və zehni, yəni inkişaf və fiziki inkişaf geriliyi ilə gedən bütün növ xəstələri qəbul edirik və eyni zamanda insult check-up'ları həyata keçiririk. Qan təzyiq olan, şəkər olan, xolesterin yüksəkliyi olan və bədənin bir tərəfində uyuşma şikayətləri bir neçə saniyə, bir neçə dəqiqə olub keçən varsa, zamanında insult check-up'ından keçməyə məsləhət görürəm ki, qoruyucu müalicə başlansın. Mütləqdir. Bax, görürsünüz, mən çox təəssüf edirəm ki, bizdə Azərbaycanda ürək xəstəliklə bağlı dünyasını dəyişən insanlar sayı artıb, bilirsiniz. Və bu çox narahat doğurucu bir məsələdir. Vaxtında, zamanında həkimə müraciət etmək lazımdır. Telefon nömrəsi gətirsin ekranlara. Can Klinikasının rəhbəri Nailə xanımın telefon nömrəsi 051-684-54-14 051-684-54-15 Can Klinikası Amerika səfərindən üzvəyiz. Nailə xanım Amerikada oxuyub, təhsil almış, bitkin həkim kimi yetişmiş bizim dəyərli ekspertimiz. Köroğlu bəy, biraz aralı otur. İsti deyə qadına, yaxışmısa. Biraz da aralı otur. Ay, sağ ol.
Köroğlu bəy, yaşınız neçədir? Bu 76. 76. Yaxın tut mikrofonla danış. Ha, işığı yanır baxım. Oh hay Allah. Ha, yanır mı? Ha, aha, buyur. Mars'ın 10'unda olmuşam. Mars'ın. Mədəniyyət günü. Teatr günü. Bəli, elə özüm aktyoram. Özünüzü aktyorsunuz. Bəli, həm də Astrayında yaşayırsınız. Füzulinin özündə yaşayıram. Hal-hazırda. Niyə bəs tək tənhasız neçəli? Bir 20'dir bir kadın. Bir gün bacım dedi, bu yaşında neyinsən? Oradan kardeşim uşaqları yadırdı olan, zəh vurdular. Bu evlənən 20 arpa da alıb. Elə də də məni gözdə sardılar. 20 da arpa da almışdı? Yox, hep. Neçə üçün almışsan? Lağ üçün. Bir dənə də o da qutardı da. Bir dənə almışdı. Bəs niyə onlar 20 arpa da almışsan deyirlər sənin üçün? Acıqcan deyir ki, mən çıxmayayım da bura. O vaxtı. Dedim, mən onsuz efir adamıyam. Ora çıxmasam da, elə səhnədiyəm da mənim işim. Hal-hazırda. İndi səhnə o acısından çıxmışsan efirə, yoxsa həqiqə evlənmək istəyirsən? Mən nəsə başa düşə bilmərəm. Bəli, evlənməyə. Evlənmək istəyirsən. Ev var idi sizdə öz şəxsi? Evim də var, maşınım da var. Maşın da var. Evin də var, maşın da var. Gəlir də var da, yəqin ki, aylıq bir gəlir var. Bəli, bəli. Tək qalırsan? Tək qalıram. Uşaq var səndə birinci yoldaşında? Var, Bakıda olur. Oğlandı qız? Qızdır. Bir qızım var. Bir qızım var. O da ərdədir. Ərdədir, iş gəlmir də. Münasibət yaxşı deyil. Gəlmir yanınıza. Gəlmir də, qaçın sadakallam. Üç gündür gəlmişəm. Gələndə onlara da düşmürsən? Düşdüm nə xeyri var. Elə üz göstərirlər, heç olsun bura. Sən Allah. Sonra sizə deyərəm. Belə yaranmasına səbəb nə idi ki belə? Bəli. Belə münasibətin yaranmasına səbəb nə olub? Niyə qızın sizdə belə... Hər nə olur olsun, qız atıqdan küsər. İndi bilək də qoy görək. Rayonda yaşayıram, bunlar burada yaşayır. Nə olsun? Yaşamağa nə dəxli var, Rab dünyanın otayında yaşasın. Siz axı atasız axı. Anası rəhmətə getmişəm, mən burada olmuram axı. Yəqin evlənmişsiniz və yaxud da evlənmək istəmişsiniz, onlar doğruları danışın, onlar da biləkdə dayı. Niyə incəyib sizə? Yox, yox, onların anası çoxdan məndən ayrı olub, ölüb. Ayrı olmuşdur. Amma qızını sizlə niyə danışmasın? Sonra anası gedib başqa. Neyse, mən dinləmirsiniz ama. Anası ərə gedib deyir, kızın anası. Yoldaşınız ərmədə getməyib, boşanmışsınız. Ha, getməmişdi, boşandıq. Sonra burada ərə getmişdi. Kömürçüz olurlar. Uşaqlar da böyükdü, bir dənə qızdı. O, sizin xanımızın ikinci həyat yoldaşında evlatları var? Var. Neçə uşaq var? Bir oğlu var, iki dənə qızı. Ooo, üç uşağı var. Da, ana ilə danışmazlar. Siz tanıyırsınız o uşaqları? Bəli, tanıyıram. Gələndə gəlib. Pay da verirdim hamısına. Yaxşı. Vallahi bir de burada olur yaxında. Bax belə ki ayrılıblar, bax belə ki qadın. Mən də onu deyirəm də, onda ana ilə danışmamalıdır, ata ilə danışmalıdır. İndi qızım mənə baxmadı. Ha. Nəvəm var, bir avaranın biri. Ha. Elə deməyin. İstəmədim də. Artıq siz. Yox, nəvənizi təxir eləməyin. Nəvə oğlandı qız nəvəniz. Oğlan yox, oğlandı, kəsgərliyə getməyib. Ha, sizinlə baba kim baxmır sizə? Yox, mən gəlmişəm, qalxıb demir, xoş gəlmisən. Bunun səbəbi olmalıdır da. Əlbəttə ki, köklü səbəb olmalıdır. Bir sıradan sonra qaldığımız yerdən davam edəcəyik. Hə, demək xanımın cavabı Köroğlu bəy necə olacaq və xanıma digər bir bəy də elçi düşüb. Çox maraqlıdır. Bəli. Tanışım bu cütlük haqqında. Köroğlu bəy, xoş gəlmişsiniz, düzgün yerə gəlmişsiniz. Amma düzgün xanıma talib çıxmamışsınız. Bayaqlarım necə ki, deyirdi ki, Nailə ilə Elşənin arasında böyük yaş fərqi var. Eyni şey də xanım üçün demək lazımdır. Yəni, deyir imam üçün ağlayanda bir yezid üçün də ağlamaq lazımdır. Eyni şey indi xanım üçün keçərlidir. Xanımın 40, neçə yaşınız var xanım? 41. 41 yaşı var xanımın. 44, 45. Haradasa sizin... 45. Mikrofon var danışı, Səhmət olsun. Mikrofonu götür. 41 yaşı var, yəni o sizin yaşınıza qətiyyən uyğun deyil. Ona görə... Dəymə, dəymə. Mikrofonu üçün, niyə klubkanı basırsan hər dəqiqə? Zəhmət olmasın yanındır. Mən amma... Hə, da bəs niyə bunu söndürürsən? Köroğlu, söndürmə. Hə, aha, danış, danış. Mən heç kimədim, talib çıxmamışam ki. Talib gəlmişsiniz də, xanım ki. Mən indi gəlmişəm, mədən bilmirəm ki. Və bilmədiyin adama niyə talib çıxırsan ki? Mən talib çıxmışam ki, mən. Aaa! Xanıma talib düşməm, sən Köroğlu. Nə var, nə var, xanım başqa fikir səsləndirdi, elə ona görə subay qalmışsınız, sən 21-də. Yox, mən
İndi mən bu cavabını bildim ki, niyə Koroğlu bəy 20 ildir, niyə subay qalır? 22 il. 22 il. Ona görə də ən yaxşısı... 2 dəqiqənin içində fikrin dəyişdi. Hə, o artıq bilirdi ki, o xanımları yox deyəcək, ona görə də özün qabaqlamaq, hadisələri qabaqlamaq var. Əyləş, onu dedi qismət çıxar. Sizin özünüzə daha yaşınıza uyğun o qədər talib xanımlar çıxacaq ki, buyursunlar, gəlsinlər. İnşallah. Ay Koroğlu bəy, necə bir xanım istəyirsiniz? O, okeydir, anlaşılır. Öz yaşıma uyğun. Necə bir xanım istəyirsiniz? Yani 60 yaşdan yuxarı. 60-65 yaşında olan adamın. Yaşlar deməli, hər bir şey Koroğlu bəy üçün okey olacaq. Amma Nailə xanıma mən bir dənə adamı yaraşdırıram, amma bilmirəm deməyə dəyər. Buradadır hal-hazırda. Siz yaraşdırırsınız. O da Koroğlu əyləş, az sonra biləcək ki, kim yaraşdırır. Koroğlu əyləş. Zamin bəy, 100%. Bilmir, yox, zor. Yox, yox, yox. Başqa adamdır. Burada Zamin də eyni yaşdadırlar. Yaş neçədir sizdə? Yox. Yox, deyəcəyidir, birazdan deyəcəyidir. Birazdan deyəcəyidir. 42-45 oldu. Siz gəlin, zəhmət olmasalar, kostümdəki kişi gəlsin. Qıraqda oturan kişinin adı nədir, onu deyir. Xoş gəlmişsiniz, Hüseyin bəy. Əyləşin, Hüseyin bəy. Maşallah. Maşallah, çox, neçə yaşınız var sizə? Mikrofon... 62 olar. Baxın mikrofona. Işığı yanır, gör. Hə, söndürdünüz onu. Bu mikrofon işini çox gəlir. Mikrofon təlimi dərsdir. Bir. Bir. Gözəl jurnalist söz Elgiz... Ay Elgiz Əşbər. Buyurun. Həyəcanlan buyurun. Bax, yaddaşda əkdir. Sizə aparıcılıqda yoxdur bərabər. Riyazi dəqiqlik var hər sözünüzdə. Xalqa məhəbbət var nur gözünüzdə. Can, Allah sizə can sağlığınız. Çox təşəkkür edirəm, var olasın. Buyurun. Əlbəttə, əlbəttə. Ardın üzündən oxuyum. Hə, elə ardı da var. Can, buyurun. Xalqın sevimlisi olmuşuz hər vaxt, görmək arzunuzdur, hər kəsi xoşbəxt. Bəli. Savadlı həkimlər dəvət edirsiniz, imkansız xəstəyə kömək edirsiniz. Sizin fanatınız Hüseyin Manaplı, verilişin həmişə olur maraqlı. Yüksək ad almağı arzumdur sənə, verilişə xoş müjdə ilə gələsən yenə. Çox təşəkkür edirəm, çox sağ olun. Elgiz müəllim, icazə verin, ayaq üstə çıxın. Mən 45 il Riyaziyyat müəllim işləmişəm, müəllim ailəsi. Çox gözəl. Ömrümcünün yoldaşım da hal-hazırda buradadır, o da ki, ədəbiyyat müəlliməsidir, 45 il işləyib. Üç, iki oğlum, bir qızım var, hər üçü də müəllimdir. Allah can sağ olun. Dünya yenidən gəlsəm, yenə də müəllim olardım. Əlbəttə. Baxma ki, ən müqəddəs sənət. Bəli, məvazim, baxma ki, pensiyam azdır, ancaq yenə də müəllim olardım. Çox gözəl, alqışlayaq. Siz çox təşəkkürlər. Sizi niyə görə sevirik aparıcılar səsində? Siz sözünüzdən yüksəkdə dayanan aparıcısınız. Çox təşəkkür edirəm, var olasın. Elm və mədəniyyət bulağından su içmiş, yüksək zəkə potensialına malik olan bir aparıcısınız. Çox təşəkkür edirəm, Hüseyin bəy, çox sağ olun. Allah sizin canınız sağ eləsin. Ona görə ki, siz öz evladınıza, özünüzə rəva bildiyiniz savadlı həkimləri bura dəvət edirsiniz. Əlbəttə, can. Çox təşəkkür edirəm, Hüseyin bəy. Allah sizi var eləsin. Bəli, iki həkimi burada mən nümunə gətirəcəm. Aha. Mən gözümün biri qara sudan, ta yer qalmadı getdim. Aha. Məsələn, qonşu İran Respublikasında, Təbriz, Ərdəbil, Tehran, Gürcistan... Hamısını gəzdiniz. Hamısını. Nəsə gözüm gəldi 10%-də dayandı. Obri gözüm isə sizin, necə deyərlər, reklam demeyimdə... Hə, xalqa tanıttığımız. Bu, xalqa tanıttığı, dünya şöhrəti. Benjamin'ə necə deyilə həvalə elədim. Benjamin doktor, mənim 10... Bəli. Benjamin doktor, mənim 10%-i görən gözümü 100%-ə qaldı. Maşallah! Çox gözəl, çox gözəl. Bugün mən öz ömür gün yoldaşımı da buradadır, oğlum cildədir, şəhərə gətirmişəm. Yenə bugün Benjamin doktorun qabılında olacaq. İnşallah, inşallah. Allah ona da şəfa versin. Çox sağ olun. Allah sizə can sağlığı versin. Benjamin doktorun bir də gözəlliyi, özəlliyi nidədir? Nədədir? O, heç vaxt özünü tərifləmir. Hə, heç vaxt. Düz deyirsiniz. Mən şair döyürəm, minə yaxın şeirim var. 10 şeirimə mahnı bəstələnib. İki şeirim, bir şeirimin birini Benjamin doktorun həsr eləmişəm. İkinci şeirim isə Kəpəz hospitalında olan Kamran İbrahimovun. Hə, o da bizim həkimdir. O da mənim oğlumun, hal-hazırda oğlumun burun
polip həkimi olub. İki dəfə oğlum ağır əmələ kesti burnundan. Tay evdən nə qalıb hamısı satıb vermişdik. Ancaq Kamran İbrahimov onu təzədən həyata gətirdi oğlumu. Alqış, Allah can sağlığı versin. Özü burada yoxdur. Sözü buradadır. Siz sözü onu necə deyirlər? Bəlkə çox təşəkkür edirik. Allah sizə can sağlığı. Allah sizə can sağlığı. Var olasınız. Yoldaşınız da məlumat vermək istərdim. Hüseyn bəy də qlaukomadan tutulmuş göz idi. 10% enmişdi. Adətən biz deyirik ki, qlaukomada görmə siniri quruyur. Ona görə də əməliyyatdan sonra görmə artmayacaq. Yəni hansı səviyyədə biz əməliyyat ediriksə, o səviyyədə də qalacaq. Hüseyn bəy də o möcüzəvi əməliyyatlardan biri oldu. Yəni ki, biz elə gözləmirdik ki, o qədər qalxacaq. Və mən yoxlayanda görməsin ki 100% qalxdı. Həqiqətən də. Ona görə mən deyirəm ki, şükürlü insandır. Hər şeyə şükür edən insandır. Bu insanlarda həmişə bir möcüzə olur. Sinir birdən-birə regenerasiya eləməyə başlayır, sinir canlanmağa başlayır. Və həqiqətən sinir canlandı onda və 100% qalxdı. Əla. Allah sizə can sağlığı versin doktor. Çox sağ olun. Təşəkkür edirəm. Buyurun. Məsudub şeirimi həkimə deyirəm və həkimdən bir də xahiş edəcəm ki, əgər mümkünsə sizin bəstəkar dostlarınız olar, o şeiri verərsiniz bəstəkara, bəlkə bəstəkara. Buyurun, şeirinizi deyin. İnsan ömrü ötüb keçir quş kimi, baharı da bəzən olur qış kimi, şirin canı dərd alanda əl bə əl, əlazımız sizə qalıb həkimlər. Dost doğmamız xəstə olub yatanda, kömək əli uzatmağa çatanda, qan qaralır, pərişandı könüllər, əlazımız sizə qalıb həkimlər. Cəhd edirik xəstə çatsın ünvana, xəstəmizi bugün salaq səhmana. Sağalmağa lazım olur çox illər, əlazımız sizə qalıb həkimlər. Zəhmətiniz əvəzsizdir həkimlər. Təşəkkürlər, var olasınız. Çox sağ olun. Doktorun nömrəsini yazın. 050-652-22-21 050-652-22-21 Dünya şöhrətli bizim dəyərli doktorumuz Benjamin doktorun nömrəsidir. Soft Gözü Mərkəzində bizim aksiyalarımız həyata keçirilir və inşallah qısa aradan sonra qaldığımız yerdə davam edəcək. Sizə çox dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun. Kəpəskilin Kamran Hüseynovun da şeiri. Demək, Elçilik filmi 17 martdan etibarən Park Sinema Kino Teatrlar Şəbəkəsi və Nizami Kino Mərkəzində izləyə bilərsiniz. Frame Tower, Park Boulevard, Metro Park, Aygün Mall, Zagulba Mall, Zirə Eko Park, Nizami Kino Teatrlarında biletlər satılır. Baxa bilərsiniz. Demək, ayın 17-si Frame Tower'da saat 7-də qala gecəsi olacaq. Hamınız orada gözləyirik. Orada biletlər ala bilərsiniz. İştirak etmək istəyənlər həmin günü bizimlə birlikdə kinonu seyr etmək istəyənlər buyursunlar gəlsinlər. Ayın 17-si qala gecəsi və Flame Tower, alov qüllələri. Bax, oradadır. Gəlin, zəhmət olmasa gözləyirik hər birinizi. Ürəkdən gülmək istəyənlər, bizimlə şəkil çəkdirib söhbət etmək istəyənlər orada sizi gözləyir. Biletləri almağa tələsin. Həqiqətən də çox az qalıb qala gecəsinə. Can, təşəkkürlər, var olasınız. Və bir, Nailə xanım, bir nəfər vətəndaş var. Kim gəlsin, evlənmək istəyir. Bu arada Ceyhun, gəl sən, bir dəqiqə, kişi orada oturar evi yox. Gəl Ceyhun, tez gəl. Sən məsələn, nə oldu ay Ceyhun? Mən məsələn, bir an qısa deyə bilərəm ki, Allah xoşbəxt edəsi pərvanə. Alınmadı sizin pərvanə ilə. Bəs sizin atamın ilini gözləyirik. Atamın ilini gözləyirik, yəni şərt qoydu, o şərti də deyə bilmərəm. Nə şərt? Nə şərt o elə deyək? Şərti... Valla xaric edirəm, deyə bilmərəm niyə görə, bəlkə hansısa bir oğlan gələcək ona talib, o şərtlə, o razı olacaq, ona görə. Amma şərt qoyubsa, oğlana şərt qoyacaq. Nusan şərti büsünlərdə, şərt nədir ki? Şərti onu dedi ki, yəni iki tərəfdən qohum, yəni mən sənin bacıma oğmalı, ondan sonra nişan eləyərik, toydansa nişan, belə danışıq oldu telefonla. Aa, demək Pərvanə sənlə evlənir, Pərvanə qardaşdır, sən bacınla evlənir, şərt belə qoyulur. Bəli, bəli, amma mən də razı deyirəm. Bu nədir, bu nə qanundur, bu nə? Valla, anası qoyub qanun, inan Allah'a. O kim sizlə söhbət elədi, anası? Bəli, bəli, bəli. Sizə dedi. Bəli, bəli, sonra mən dedim ki, zarafat eləyirsin, indi ola bilər də oğlunuz yaşlı, yəni zarafat. Dedim, mənə tayitüşümsün, zarafat eləyirsin, 70 yaşım var, anonuna da böyüyəm. Zarafat eləmirəm. Sonra dedi ki, zarafat eləyirəm. Yəni, iki başı danış.
Eləsən, Allah Pərvanəni də xoşbəxt eləsin. Çox yaxşı qızdır Pərvanə. Allah Ceyhunu da xoşbəxt eləsin. Demək ki, sən talibləri gözləyirsən. Bəli, bəli. Aydındır, əyləş. Və Nailə xanım üçün kim gəlir? Nailə xanım üçün gələn bəy gəlsin. Gəlsin görəndə mənim yaraşdığım qız. Salam, hər vaxtınız xeyir. Xoş gəlmisiniz. Xoş gəldiniz. Salam, salam. Əyləşin. Yox, Ramiz də əyləşin. Ramiz də əyləşin. Nailə xanım, bu şəxs evlənmək üçün gəlib, amma sizə talib deyil. Mikrofonu verin kişiyə. Ramiz də, mikrofon burdadır. Bilmirəm. Hə, gəl. Ramiz də neçə yaşınız evlənmək istəyir? Nə yaxşı? Ramiz də neçə yaşınız var? Yaxın tut mikrofonu. 49-cu iləndə. Neçə yaş olur? 70 neçə yaş olur? 74. Hə. Hə. Evli olmuşsunuz? Olmuşam. Yoldaşınız rəhmətə gedib, yoxsa? Gedib rəhmətə. Sən ilə qonşu olublar ki. Mən nə bilim, Allah rəhmət eləsin. Niyə rəhmətə getdi qonşu? O başında... Yaxın tutun mikrofonu. Ha, yox. Başında şiş var idi. Vay, vay, vay. Allah rəhmət eləsin. Uşaq var? Var iki dənə. Baxırlar sizə. Münasibət necədir övladlarınızın? Deyim sənə ki, amma imkanları yoxdur. Hə, görsə çox istəyirsə, amma imkansızdır. İmkansızdır. Sizin eviniz var? Yox. Ha, eviniz də yoxdur. Bəs kimdən yaşıyorsunuz indi? Bayır. Bayırda qalırsınız? Bayırda da, küçədə. Bu, nə danışırsınız? Ay, yox, bu kişinin qocalar evində ya da ki... Sığınacağa vermək lazımdır. Qocalar evinə getsə, orada yaşasa daha yaxşı olar. Əlbəttə. Niyə bu yaşında küçələrdə qalırsan sən? Pensiya alırsan? Nə qədər? 360 manat. Hə, 360 manat yazıq ki, pensiya. Gözləriniz görmür, Ramiz dayı? Hə? Gözünüz görmür? Yox. Vay, vay, yazıq ki, gözü də görmür. Benjamin doktor, xarş edəm bu kişinin gözlərinə baxın da. Neçə ildir gözün görmür belə sən? Şey... Sən mənə baxardınız. Baxın, siz barmağımı görə bilirsiniz. Siz yaxşı olan ki, müraciət eləyədiniz onu. Neçə barmaq göstərim, onu da görmürsünüz. Qocalar evinə verəydiniz. Şeydir. Neçə barmaq göstərim, onu da görmürsünüz. İki dənə qalq. Kölgə görürən. Əməliyyət olunmamışsınız, heç var? Yox. İndi valla, mən belə pis çıxmazsın. Siz deyirsiniz ki, mənim iki uşağım var və məni çox istəyirlər. Evdə bir döşəklik, belə bir kiçik bir yer olmadı ki, ha. Orada ya. Oğlandı yoxsa qız evladlarımız? Yox. Yaxın tut mikrofonu. Qoy, mən deyim, götürüb evi satıblar. Deyib Musab Osubidə. Sizin evinizi satıblar? Bəli. Başa düşdüm, o başqa mövzudur. Deyirəm, uşaqların yanında... Muayənə edərik. Bir, hə, doktorumuz muayənə edəcək sizi. Biz qəbul edirik, gözünüzlə bax. Muayənə edək, qocalar evinə yerləşdirək. Evlənməkdənsə o daha yaxşı. Həm də çox səliqəli görsən. Ancaq qocalar evi, bəli, bəli. Evləndi, gözünün müalicəsi. Ergiz bəy özü müraciət eləyər, yəni ora... Yox, bəlkə Ramiz də özü evlənmək istəyir, elə bir xanım olacaq ki. Ramiz də evlənmək istəyir sən? Evi yoxdur bu adamın. Elə qadın yoxdur, qəbul eləsin. Yaxın tut mikrofon, necə? Mikrofon yaxın tut, necə? Qocalar evi biraz... Hə, evlənmək istəyir sən Ramiz də. Elə bir xanım olsun ki, evi olsun, Allahın da olsun, deyəcək sənə ömrünün axırına kimi deyəcək ki, Ergiz, sənin balaların xoşbaxt olsun ki, sən belə insanı mənə haradan tapdın, çaladı. Hə, hələ insan, yəni yaxşı adam da o barədə deyir. Yəni, pensiyamı da verim ona. Gələ, bax, özün idarə elə. Mən onsa pulu tanımıram. Deyirəm, necə təmizkar kişidir, bax, o köynəyinə bax, pencək. Bəs bunları siz harada təmizləyirsiniz, bu əyinizi, başınızı? Hamısını deyir, çiskada. Çiskaya verirsiniz onu? Aa, bəli. Yəni, bildiyimiz küçələrdə qalırsınız siz, yoxsa bir haradasa bir nəsə sığınacaq varmı, bir gecə orada qalırsınız? Yox, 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 sığınacaq yoxdur, adam düz danışmalıdır. Elə küçədə harada gəldi qalırsınız da? Hədə.
Aydındır. Demek bu arada mən varikoz həkimi Arzu doktor haqqında da deyim sizə, qoy bilənlər bilsin ki, bizim aksiyamızda çox dəyərli həkim Arzu Vahidoğlu, damar cərrahı, Ankara Üniversitesi Tibb Fakültəsi, ürək damar cərrahiyyəsi məzunu, uzun illər Səudiyyə Ərəbistan King Khalid Universitetində damar cərrahiyyəsi şöbəsini müdür işləmiş, hər növ açıq, invaziv və lazer üsulü damar əməliyyatlarını yüksək səviyyədə icra edən həkimdir. Arzu doktor demək çox peşəkardır və çox məhsuldar xidmət göstərir, maşallah. Gəlin siz, gəlin siz, zəhmət olmasa, tez-tez gəlin. Salam, necəsiniz? Varikoz dayağınızda. Vay, vay, vay. Bu nədir? Ay xanım, elə bir corabdır. Can, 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 bu nədir o? Arzu müəllim burada imtihan verməklə məşğul. Müalicə olunmayıb. İndidən deyim, biraz geç qaytaracağım vətəndaşımıza, amma yəni qəbul edirəm. Alqışlayaq doktorumuzu! Əməliyyət oldunuz. Bəli, olmuşam. Yaxın tutu mikrofonu, aha. Bəli, olmuşam. Necə özünüzü hiss edirsiniz indi? Yaxşı hiss edirəm, çox sağ olun. Doktoruma da çox minnətdaram. Çox sağ olun. Əllərindən öpürəm, sizin də əllərinizdən öpürəm. Çox təşəkkür. Çox sağ olun, var olun. Allah sizi də var eləsin. Çox sağ olun. Biz çox şadıq ki, razı qalmışsınız artıq. Həyatınızı indi gözəl yaşayırsınız. Heç vaxt daha bir daha xəstələnməyin. Çox sağ olun. Çox sağ olun. Siz gəlin zəhmət olmasa, xanım. Var olasınız, buyurun. Gəlin, tez-tez gəlin siz. Çox sağ olun. Salam Dilara xanım. Buyurun, eşidirik sizi. Varikozdan əziyyət çəkirsiniz. Varikozla bağlı gəlmişəm. Ərim var? Yox. Nə vaxtdan da əziyyət? Bir dəqiqə, daha biz daha gözləyin zəhmət olmasa. Nə vaxtdan da əziyyət? 10 ilə yaxındır ayağımda. Görə bilərəm ayağımda. Hə. Burada, ən çox burdadır. Buyurun. Göstərin. Amma ağrı çox şiddətli ağrıyır. İşləyirəm ayaq üstə. Nə işləyirsiniz? İndi işləmirəm əslində. Mikrofonla danışın. Tək yaşayırsınız. 2 ildə işləyirəm. Evladlarımla. Neçə evladınız var? 2. Qızlı oğlan? Biri qızlı, biri oğlan. Neçə yaşları var? Ayrılmışıq. Niyə ayrıldınız? 15 ildir biz ayrılmışıq. Ondan sonra ələ getməmişsiniz. Yox. Həyatınızı sərf eləmişsiniz uşaqlarınıza. Hə, uşaqlarımı saxlayın. Köməkləyir yoldaşın sənə? Yox, uşaqlarımla qalıram. Oğlum böyükdür. Oğlu neçə yaşı var? 23. Aa, maşallah. Veteran dözdə, müharibə veteran. Ay, nə gözəl, salamlayırıq buna. Sağ olun, salamlayırsınız. Hə, veteranınızı qəbul edirik, heç bir soru sağsınız. Çox sağ olun, Allah razı olsun. İnşallah əməliyyat eləyəcək sizi. Çox sağ olun. Allah sizə şəfa versin. Allah köməkləyir. Var olasınız, sağ olun. Hə, demək, hansı xəstələrə qəbul edirik, doktor? Ən çox bizim gördüyümüz, ən çox müayinə elədiyimiz və faydamız olan damar xəstələri, həm genişləmiş bu Həqiqət xanım kimi damar genişliyi olan xəstələrimizi, həm də ki, atar damar tıxayıcı xəstəlik, yəni şəkər xəstələrində ya da ki, uzun müddət siqaret çəkən xəstələrin atar damarları tıxanır. Biz onları da qəbul edirik, onları da stent balon uyğulayırıq. Həqiqət xanımı biraz pas keçdi, amma Həqiqət xanımın ayağını indi videosunu göstərirlərsə, bizə başvuranda bir ay əvvəl başvurmuşdu. Ona demişdilər ki, yavaş-yavaş amputasiya gelir. Yəni, mən buradakı həkimlərdən də işləyirəm, işte Benjamin müəllimə ya da ki, Elşan müəllimə gələn həkimlərə də belə bir yalanlarla doldurub yola salırlar, amma mütəxəssisin əlində hər zaman bir əlac var. Biz Həqiqət xanımın o ölən dərisini tamamən bərpa elədik və ayağı artıq bundan sonra sağalmaya doğru gedəcək. Bir ay içindəki olan bir nəticəni göstərdi, amma hardasa 6 ay sonra tamamən dəri bərpa olmağa başlayır rəng keçməsə. Yenə də xalqımıza səslənirəm, yəni damar problemi olan xəstələrimiz mütəxəssislərə müraciət eləsinlər. Rayonlardan gələ bilməyənlər ya da ki, rayondan maddi bir duruma görə həkimə başvura bilməyən xəstələrimizə də, yəni sizin aksiyanızla müjdəmiz davam edir. İnşallah Ağdaş, Göranboy, Gəncə və yaxın zamanda Naxçıvanda olacaq. Ağdaşda 17-si, Göranboy 17-si mart, 18 mart. Ağdaş, üzr istəyirəm, Aynur Diagnostika Mərkəzi 17 mart, Gəncə, Göranboy 17 mart, Medlife, Gəncə Şans Klinikası 18 martda olacaq və Naxçıvan 23-24 martda olacaq. Orada həm xəstələr qəbul edəcək, həm də ki, əməliyyat planlarımızı verəcək. Şəxsi xayişim, biz möcüzə yaratmırıq, biz sadəcə savadımızı kullanırıq, savadlı həkimlərə başvuruq.
Çok güzel. Telefon nömrəsini yazın. 050-742-22-33 Cəbhəz Klinikası. 050-742-22-33 Cəbhəz Klinikası. Teşekkür ederim doktorunuza. Var olasınız doktor. Siz sağ olun. Bak belə. Nailə, mikrofonu verin Nailə xanıma. Ay Nailə. Demek indi mənə məlumat verirlər. Bizə sizi tanıyan insanlar yazırlar. Bizə bir xanım məlumat verir ki, siz demək eviniz var. Və bunu sizə bir yaşlı insan hədiyə edib. Şəhid atası. Hə, o yaşlı insan siz ailə münasibətindəydiniz, yoxsa elə belə götürdünüz mikrofonundan? Yox, yox. Prosto dost kimi də kömək edəcəm. Yazıqsan da, bəs oturursan kirayələrdə, atam da orada olmuşdu. Hə, hər şey bizə baxırdı, Allah var üstündə. Sən Allah. Şəhid atası, Bayrarov Zakir. Zakir. Yox, yox, dedi ki, mən Şakir oğlu. Oğlu, şəhid. Şəhid atasıdır, bəli, bəli. Allah ona ömür versin. Demək sizə atanızla sənə ev alıb verim. Bəli, yox, atam almayıb. Kişi da kişi. Bəli, bəli. Demək o yaşlı adam sizə demək ev alıb verir. Bəli, bəli. Gör nə gözəl insanlar var həyatda. Fasilə də mənə xanım danışdı hər şeyi. Valla, sözünü deyim ki, o şəhid atasının qarşıda başa erir ki, sizin kimi xanıma yardımcı olubdur. Yəni o şəhid atasının, gör ürəyinin böyüklüyünə bax, elə ataları var olsun. Bəyək çıxırdım o evdən, deyir ki, deyir ki, sən lazımdır, ailə. Ailə lazım sənə. Deyirəm, ağlama da, indi gəlmişsin. Ağlayın. Gəlmişsin mənə yanma, gəlb sənə deyim, dostunu bir yerdə. Deyirəm, siz oturun, mən gedirəm. Deyir, mən istəyirəm ki, sənə yaxşı olsun. Gör, nə gözəl insandır. Yoldaşın əvvəldə. Ailəsi var kişinin, yaşlardan. Yəqin ki, ailəvi dostlar, insan bunun kirayədə qalmağını qəbul edilmir. Mən valla ona bir adam yaraşdırıram, mənim ürəyim partladı deyirəm. Necə? Mən Nailə xanımı bir adam yaraşdırmışam burada. Kimi? Arif bəy. Mən bildim ki, bayaqdan siz onu deyirsiniz. Ramiz dayı, siz əyləşin zəhmət olmasa, inşallah sizlə evlənmək istəyən insanla müraciət edir. Gəlin, qoluma gedək, gəlin. Gəl. Benjamin doktor da sizin gözünüzə baxacaq. Getdik. Bizim dünya şöhrət təkimimiz, inşallah. Gəl, Arif. 30'dan Arif'in yerinden. Vay be, Arif'i görəm ben. Bu Arif'e bilmirəm ne oldu, ne olmadı ki? Arif'in bu kişinin bəxti açılmır. Bunu niye bəxti açılmır? Bunun üstündə hamı evləndi. Mikrofonla danış. Mikrofon var orada bak. Bu da sənə mikrofonu götür. Necə? 51 yaşında Sevdanı buradan elə qovdular ki, yalansa. Qaynana kinosu da olur, Sevda. Yalansa. Güya ki, biz icazə vermişsiniz maskada, gəl. Gələn kimi düşdülər üstünə. Kim? Qaçdı. Ay Arif, mən sizi bir-birimizə yaraşdırmışam sən. Nailə xanım görünə gözəl qadındır. Heç nə demirəm. Yaxın tut mikrofonu. Onunla belə skriti, belə söhbət elədiyim. Hə, yaxınlaşın ona. Dil istəmirəm. İstəmirəm, mən daha nəyə çıxın? Prost siz çağırdınız, çıxdım. Hə, mən yaraşdım. Sizə gül kimi yaraşdığınız kişidir. Yaxın tut mikrofonu. Nailə, valla yaxşı adamdır, Arif pis adam deyil. Qanı qaynamadı, hə ona? Yox, mən sizə görə çıxdım, Elgiz bəy, bu Pərvana xanım. Mən sizdən xahiş elədim, çıxasın. Özün gedib yaxınlaşmışsan reklamaya. Dediniz ki, Arif bəy gəlsin, mən sizə görə gəlsin. Zülfiyyə xanım sizi bir-birizə uyğun talib yaraşdırdım. Zülfiyyə xanım sizi yaraşdırdım. Sadəcə olaraq təklif elədim. Kirilikdə, antraqda soruşdurdum. Ay Arif bəy, mən sizə bir açıqlayım da. Azərbaycan xanımı düz ümumi danışmıram. Evi olmayan, işi olmayan bəyinə ailə qurmaq istəmirlər. Çox əziyyət çəkirlər, uşaq böyüdürlər, böyütməyəndə çox belə keşməkeşli həyatlar olur. Siz elə deyirsiniz, amma var adam. Var, onda inşallah gəlib yanınızda əyləşər. Mən verilişə gəlirəm. Xoş gəlib, səhva gətirirsiniz. Mən istəyirəm ki, siz ailə qurasınız. Amma deyirsiniz ki, nəyə görə mənə gəlib ailə quran yoxdur, onu deyirəm sizə. Sabah.